Mövzumuz sefalosporinlər haqqındadır. Sefalosporinlər beta-laktam antibiotiklər qrupuna aid olan geniş təsir spektrli antimikrob preparatlardır. Bu qrupa Cephalosporin acremonium göbələyindən əldə edilən təbii antibiotiklər, onların yarım sintetik törəmələri və beta-laktamaza inhibitorları ilə kombinə olunmuş preparatlar daxildir. Bu antibiotiklər bir çox qram müsbət və qram mənfi bakteriyalara, eləcə də beta-laktamaza fermenti hasil edən mikroorqanizmlərə qarşı güclü bakterisid təsir göstərirlər. Onların təsir mexanizmi pensilinlərə bənzəyir və bakteriya hüceyrə divarının əsas komponenti olan peptidoglikanın sintezini pozmaqla bakteriyanın məhvinə səbəb olur. Sefalosporinlərin kimyəvi quruluşunun əsasını 7 aminosefalosporan turşusu təşkil edir. Bu nüvə quruluşunda aparılan dəyişikliklər nəticəsində müxtəlif xüsusiyyətlərə malik yeni preparatlar yaradılmışdır. Kimyəvi quruluşlarına, antibakteriyal təsir spektrlarına, beta-laktamaza fermentinə davamlılıqlarına və farmakokinetik xüsusiyyətlərinə görə sefalosporinlər şərti olaraq 5 nəslə bölünür. Birinci, ikinci, üçüncü, dördüncü və 5-ci nəsil sefalosporinlərə. Bu bölgü tam şərt deyil və bəzi preparatların müəyyən nəslə aid edilməsində müxtəlif elmi yanaşmalar mövcuddur. Sefalosporinlər tətbiq yoluna görə təsnif edilir. Bu təsnifatda əsasən onlar iki qrupa bölünürlər. Parenteral sefalosporinlər, yəni inyeksiya və infuziya yolu ilə tətbiq olunur. Enteral sefalosporinlər ağızdan qəbul edilir və mədə-bağırsaq sistemindən sorulurlar. Bəs bu nəsillər bir-birindən nə ilə fərqlənir? Hansı preparatlar hansı nəslə aiddir? Onların təsir spektri, üstünlükləri və istifadə sahələri hansılardır? Bu videoda sefalosporinləri bütün nəsillərini, nümayəndələrini, təsir mexanizmlərini və klinik istifadəsini sadə və anlaşılır şəkildə izah edəcəyik. İndi isə gəlin hər bir nəslə ayrıca nəzər salaq. Birinci nəsil sefalosporinlər sefalosporin qrupunun ilk nümayəndələri olub, əsasən qram müsbət bakteriyalara qarşı yüksək aktivlik göstərirlər. Təsir yoluna görə bu nəslin nümayəndələri iki qrupa bölünür. Parenteral preparatlar sefazolin, sefalotin, sefapirin, sefaloridin. Enteral preparatlar sefrarin, sefaleksin, sefadroxil. Birinci nəsil sefalosporinlər əsas xüsusiyyəti onların stafilokoklara, o cümlədən beta-laktamaza hasil edən və benzin pensilinə davamlı ştamplara qarşı yüksək təsir göstərmələridir. Bundan əlavə, onlar streptokoklar, pnevmokoklar, qonakoklar kimi mühüm patogenlərə qarşı da aktivdirlər. Qram mənfi bakteriyalar təsirləri nisbətən məhdud olsa da, bəzi mikroorqanizmlərə qarşı effektiv nümayiş etdirirlər. Bu preparatlar daha çox dəri və yumşaq toxuma infeksiyalarında, yuxarı tənəffüs yollarının infeksiyalarında, sümük və oynaq infeksiyalarında, həmçinin cərrahi əməliyyatlardan əvvəl infeksiyalar profilaktikası məqsədi ilə istifadə olunurlar. İkinci nəsil sefalosporinlər birinci nəsil preparatlarla müqayisədə qram mənfi bakteriyalara qarşı daha geniş təsir spektrinə malikdirlər. Bununla yanaşı, qram müsbət mikroorqanizmlərə qarşı da kifayət qədər aktivliklərini qoruyub saxlayırlar. Tətbiq yoluna görə bu nəslin nümayəndələri də iki qrupa bölünür. Parenteral preparatlarına sefuraxim, sefamandol, sefoxidin, enteral preparatlara sefaklor, sefuraxin, aksetil daxildir. İkinci nəsil sefalosporinlər müxtəlif lokalizasiyalı infeksiyalar müalicəsində geniş istifadə olunurlar. Onlar xüsusilə tənəffüs yollarının və sidik yollarının infeksiyalarında, sümük və oynaq infeksiyalarında, dəri və yumşaq toxuma xəstəliklərində yüksək effektivlik göstərirlər. Bu preparatlar həmçinin abdominal və ginekoloji infeksiyalarda, süzənəkdə, sepsisdə, meningitdə və endokarditdə də istifadə edilə bilirlər. Cərrahi praktikada ikinci nəsil sefalosporinlərin xüsusi əhəmiyyəti vardır. Onlar qarın boşluğu və kiçik çanaq orqanlarında, ürəkdə, ağciyərlərdə, qida borusunda və damarlarda aparılan əməliyyatlardan sonra yarana biləcək infeksiyaların profilaktikasında geniş tətbiq olunurlar.
Birinci nəsillə müqayisədə ikinci nəsil sefalosporinlər qram-mənfi bakteriyalara qarşı daha güclü təsir göstərərək istifadə sahələrini əhəmiyyətli dərəcədə genişləndirmişdir. Üçüncü nəsil sefalosporinlər təsir spektrına görə birinci və ikinci nəsil nümayəndələrindən daha üstün hesab olunurlar. Bu qrupun əsas xüsusiyyətləri qram-mənfi bakteriyalara qarşı daha güclü və daha geniş antibakteriyal aktivliyə malik olmalarıdır. Tətbiq yoluna görə üçüncü nəsil sefalosporinlər də iki qrupa bölünür. Parenteral preparatlarına ceftriakson, cefotaksim, cefoperazon, cefadizim, cefpiramid, ceftazidin aiddir. Entero preparatlarına cefixim, cefpodaksim, ceftibuten daxildir. Üçüncü nəsil sefalosporinlərin mühüm üstünlüklərindən biri onların bir çox nümayəndəsinin hematoensefalik bariyeri keçə bilməsidir. Bu xüsusiyyət onların mərkəzi sinir sisteminin bəzi ağır infeksiyaların müalicəsində dəyərli antibiotiklərə çevirir. Bu qrupun bəzi nümayəndələri müəyyən xəstəliklər müalicəsi seçim preparatları kimi istifadə olunur. Məsələn, süzənəyin müalicəsində ceftriakson geniş tətbiq edilir. Meningit zamanı isə hematoensefalik bariyeri yaxşı keçən ceftriakson və cefotaksim kimi preparatlara üstünlük verilir. Üçüncü nəsil sefalosporinlər müxtəlif infeksiyalar müalicəsində geniş istifadə olunur. Bunlara tənəffüs yollarının infeksiyaları, sidik yolları və böyrək infeksiyaları, burun, qulaq və boğaz infeksiyaları, meningit, septisemiya və sepsis, endokardit, sümük və oynaq infeksiyaları, dəri və yumşaq toxuma infeksiyaları, qarın boşluğu infeksiyaları, ginekoloji infeksiyaları. Geniş təsir spektri, qram-mənfi bakteriyalara qarşı yüksək aktivliyi və bəzi nümayəndələrinin mərkəzi sinir sisteminə nüfuz edə bilməsi üçüncü nəsil sefalosporinləri klinik praktikada ən çox istifadə olunan antibiotik qruplarından birinə çevirmişdir. Dördüncü nəsil sefalosporinlər qrupunun daha təkmilləşdirilmiş nümayəndələri hesab olunur və geniş antimikrob təsir spektrinə malikdirlər. Parenteral preparatlarına cefepim, cefpiron və ceftarolin daxildir. Qeyd edək ki, ceftarolin bəzi mənbələrdə 5-ci nəsil sefalosporin kimi də təsnif edilir. 4-cü nəsil sefalosporinlər göy irin çöplərdə daxil olmaqla əksər qram-mənfi bakteriyalara qarşı yüksək aktivlik göstərirlər. Onlar həmçinin beta-laktamaza fermenti hasil edən bir çox mikroorqanizmlərə qarşı davamlı olub güclü bakterisi təsir göstərirlər. Bu preparatlar qram müsbət kokulara qarşı da yüksək aktivliyə malikdirlər. Bu baxımdan 3-cü nəsil sefalosporinlərdən daha üstün hesab olunurlar. Digər sefalosporinlər kimi onların da təsir mexanizmi bakteriya hüceyrə divarının sintezini pozmaqdan ibarətdir. Nəticədə hüceyrə divarı zəifləyir və bakteriya məhv olur. 4-cü nəsil sefalosporinlər əsasən ağır və mürəkkəb infeksiyalarda istifadə olunurlar. Ağır tənəffüs yolu infeksiyaları, sepsis və septik vəziyyətləri, ağır sidik yolu infeksiyaları, xəstəxana daxili infeksiyalar, psevdomonas ilə törədilən infeksiyalar, qarın boşluğu infeksiyaları, dəri və yumşaq toxuma infeksiyaları. Bu preparatlar çox geniş təsir spektrinə malik olduqları üçün onların əsassız və ya kör-körənə istifadəsi məqsədə uyğun hesab edilmir. Antibiotik müqavimətinin inkişafının qarşısını almaq üçün 4-cü nəsil sefalosporinlər yalnız dəqiq göstəriş olduqda və həkim nəzarəti altında istifadə edilməlidir. Sonuncu 5-ci nəsil sefalosporinlər qrupunun ən yeni nümayəndələri hesab olunurlar. Bu preparatlar xüsusilə ağır, mürəkkəb və digər antibiotiklərə davamlı bakteriyaların törətdiyi infeksiyalar müalicəsində istifadə edilirlər. Nümayəndələrinə ceftobiprol, ceftarolin daxildir. Bu qrup sefalosporinlər immuniteti zəifləmiş insanlarda, məsələn şəkərli diabet zamanı, ağır infeksiyalar müalicəsi üçün istifadə olunur və digər antibiotiklərə qarşı davamlı olan bağırsaq çöplərinin, göy irin çöplərinin, stafilokokların və s. törətdikləri xəstəliklərdə effektivlidir. Bu qrup antibiotiklər ağır pnevmoniyalar, dəri və yumşaq toxuma infeksiyaları, xəstəxana daxili infeksiyalar, antibiotiklər davamlı stafilokok infeksiyaları və yanaşı gedən osteomiyelitin olmamaq şərti ilə infeksiyalaşmış diabetik pəncə daxil olmaqla dərinin və dərialtı artımlarının fəsadlaşmış infeksiyaların müalicəsi üçün istifadə olunurlar.
Bu preparatlar çox geniş və güclü təsir spektrinə malik olduğu üçün onların istifadəsi ciddi göstərişlər əsasında aparılmalıdır. Müasir antibiotika terapiyada əsas məqsəd bu qiymətli preparatların effektivliyini qorumaq və antibiotik müqavimətinin inkişafının qarşısını almaqdır. Beləliklə, sefalosporinlər 1-ci nəsildən 5-ci nəsilə qədər inkişaf etdikcə onların qram-mənfi bakteriyalara qarşı aktivliyi, beta-laktomazalara davamlılığı və klinik istifadə imkanları genişlənmişdir. Bu gün sefalosporinlər dünyada ən geniş istifadə olunan antibiotik qruplarından biri olaraq qalır.